Bakı şəhərində apardığım monitoring məni dəhşətə gətirdi. Küçələr qumar meydanını xatırladı. Təkcə 28 may metro stansiyasının çıxışında və ətrafında Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin yaxınlığında 17 ədəd poz qazan lotariyasının pərakəndə satış məntəqələrini gördüm. Hər birinin də ətrafında 15-20 nəfər toplaşaraq həyatlarını dəyişəcəyinə bir günün içində ev, maşın, pul sahibi olacağını ümid edir. Qazanan isə əlbəttə ki, Azər Lotariyadır. İnsanların cebinə ümid və saf duyğularından istifadə edərək girilir. Məni dəhşətə gətirən insanların sadəlövlüyü, səmimiyyəti deyil, satış məntəqələrin ətrafında toplaşan insanlar arasında yeniyetmələrin çoxluq təşkil etməsi oldu. Təsəvvür edin, piştaxtaların sahibləri üçün lotariyanın kimə satılması önəmli deyil. Önəmli olan lotariyaların satılmasıdır. Başa düşməyə çətinlik çəkdiyim məsələlərdən biri də küçə ticarətinə göz yumulmamasıdır. Başqa vaxt alma, armud, tum və s. kimi xırda ticarətlə məşğul olan ailələrinə çətinliklə pul aparmaq istəyən şəxslərə maniyə olan, cərimə yazan və digər qanuni tədbir görən dövlət qurumlarının bu mənzərəyə seyirci qalmasıdır. Bu dəhşətlərə dur demək bu qədərmi çətindir? Doğrudur. Azər Lotariyanın fəaliyyəti leqaldır. Amma hər bir işin həddi hüdudu və qaydaları var axı. Leqaldır deyə hərə bir taxta oturacaq düzəldərək insanları qumara sövq etməlidir. Metroların giriş və çıxışlarında insanlar çox olan yerlərdə Azər Lotariyanın əməkdaşlarının hərəsi bir stol qoyaraq satış etməlidir. Bunu sivil qaydada təşkil etmək mümkün deyilmi? Olmaz mı ki, bu günə qədər olduğu kimi köşklərdə satılsın? Mütləqdirmi, gənc nəslin yeni yetmələrin tərbiyəsinin pozulması üzərində belə iş təşkil edilsin? Hesab edirəm ki, nə qədər gec deyil, bu biabırçılığın qarşısı mütləq alınmalıdır deyə Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğlu öz Facebook hesabında bunları bildirir.